Aktrisa Pərvin Abıyeva Instagramda canlı yayımda verdiyi açıqlaması ilə müzakirələrə səbəb olub. Sənətçi Kasıb oğlana ərə gedərsiniz sualına belə cavab verib, heç bir qız Kasıb oğlana ərə getmək istəməz. Nə qədər sevsə də getməz. Hansısa oğlan deyirsə Kasıbam, günahı onda görürəm. İnsan fərasətli olmalı, tutduğunu qopartmalıdır. Kasıbam Kasıb ailədə doğulmuşam deyib kənara çəkilməyib. Kasıbçılıqda milyonçuluğa qalxan var. İndiki milyonçuların əksəriyyəti əvvəl kasıb olublar.